أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسول الله الأمين وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Bir daha tebrik edirəm sizleri. Bu bir ildən çoxdur ki biz cümə namazı, cümə günündə cemaat namazı, məscidə yığışmağı edə bilmirik. Allah'a çox şükürlər olsun ki bu günü bizə yaşatdı. Və Allah Teala'dan isteğimiz budur ki, tezlikle bu hastalık yeryüzünden götürülsün ve yine her şey normal kaydasına düşsün inşallah. Ben hususuyla vurgulamak istedim. Bu hastalık döneminde indiye kadar dünyasını değişen kardeşlerimizi yad edek. Hususuyla meçid ehlinden bir neçen nefer dünyasını değişti. Aziz mümin kardeşlerimizden. Allah Teala onların ruhunu şad eləsin inşallah. Onların ruhuna bir salavat zikr edək. Mən istəyirəm qısa olaraq, çünki çox danışmayacağam, Rəd surəsindən bir neçə ayə sizlər üçün oxuyum. Allah Tebarek ve Teala Rad suresinde buyurur Bismillahirrahmanirrahim وَالَّذ۪ينَ سَبَرُوا ابْتِغَاءَ وَجْهِ رَبِّهِمْ وَأَقَامُوا الصَّلَاةَ وَأَنْفَقُوا مِمَّا رَزَقْنَاهُمْ سِرًّا وَعَلَانِيَةً وَيَدْرَؤُونَ بِالْحَسَنَةِ السَّيِّئَةَ أُولَٰئِكَ لَهُمْ عُقْبَ الدَّارِ Ağıl sahiplerinin hususiyetlerini Allah Tebarek ve Teala burada sadalayır, buyurur, ağıl sahipleri o insanlardır ki Rəbbi için səbr edərlər, Allah için, Allah'ın razılığı için səbr edərlər. Namaz qılarlar ve bizim onlara verdiğimiz ruzidən həm gizlində, həm aşkarda paylayacaklar. Sonra buyurur, وَيَدْرَعُونَ بِالْحَسَنَةِ السَّيِّئَةَ Və onlar pisliyi yaxşılıqla dəf edərlər. Ulaikə ləhum uqbəddar. Gözəl aqibət, xoş sonluq onlara məxsusdur. Səbr etmək Allahın ərməğanıdır insanlara. Və ən böyük xüsusiyyətlərdən biridir insan üçün. Bütün peyğəmbərlərin xüsusiyyətlərinə baxanda görürük ki, səbr etmək ən birinci xüsusiyyətlərdəndir. Səbr etməsən, qabağa gedə bilməzsən, həyatda yaşamaq qeyri-mümkündür. Səbri bir neçə yerə bölüblər. Bir günah qarşısında səbr etmək. İnsan günah görəndə bir haqsızlıq, bir üsyan və yaxud hər hansı bir günaha olan o cazibədar günahlar karşıya çıxanda orada səbr etmək. Səbr edəsən, özünü saxlayasan, nəfsini saxlayasan, nəfsin qarşısını alasan. Ona görə Allah Tebarek ve Teala Quranda buyurur ki, kim Allahdan qorxub nəfsinə qarşı çıxsa, cənnət onun yeridir. Nəfsə qarşı çıxa bilməsək, heç vaxt cənnəti qazana bilmərik. Burada səbr gərək edəsən. Hazreti Yusuf Peyğəmbər bunun gözəl nümunəsidir. Günah qarşıya çıxanda səbr etdi. Ona görə bu səbr xüsusiyyəti əsas etibarı ilə həm də günah qarşıya çıxanda gərək insanda olsun. Günahın qarşısında səbirli olasan, günahın cazibəsini aldanmayasan, o cazibə səni çəkə bilməsin. Bu, o vaxt mümkündür. İnsan o vaxt özünü saxlaya bilər ki, həyatda təqva ilə yaşasın.
təqva ilə yaşaya bilmədinsə, yəni əvvəlcədən immunitetin olmasa, xəstəlik səni tutacaq. Gərək bədəndə bir immunitet olsun. O immunitet nədir? O təqvadır. Gərək təqva ilə insan yaşasın. Dindarlığı, haqq hesabı olsun, halal haramı tanısın. Bu olmasa insan günah qarşıya çıxanda dözə bilməz. Bu olmasa insan günahın qarşısında tab gətirə bilməz. Gərək bunu biz həll eləyək bu mövzunu, belə deyək. Həzrəti Əmirül Müminin İmam Həsənə vəsiyyət naməsində Nəhcül Bəlağədə buyurur ki, oğulcan öz qəlbivi muizə ilə dirilt. İndi çoxlarımız məscidlər bağlanandan bəlkə muizə az eşidirik, düzdür. Sosial şəbəkələrdə muizələr qoyulurdu, əminəm ki, hamınız dinləmişsiniz. Amma canlı muizə bəlkə də çoxlarımız eşitməmişik. İnsan mənim özümə də şəxsən mənfi təsir edir. O muizə etməmək, muizə dinləməmək. Muizə edəndə insanın qəlbi dirilir. Hissiyat təzələnir. Məsələn, iman, hissiyat, bu hissi yaddaş belə bir şeydir ki, daim təkrarlanmalıdır. Hər gün. Nə üçün gündə, məsələn, 5 namaz vacib edilib bizə? Hər dəfə zikr etmək Allah Tala vacib eləyib ki, zikr eləyək, Allahı xatırlayaq. Niyə? Hissi yaddaş belə bir şeydir ki, əgər onu bəsləməsən, əgər ona xidmət eləməsən, təkrarlamasan, üstünə düşməsən, yaddan çıxır, köhnəlir. Ona görə, məsələn, görürsən, bəzi hərbi məsələlərdə, görürsən, hər dəfə hərbi marşları hər gün neçə dəfə təkrar elətdirirlər, elə eyni sözləri deyirlər, deyirlər. Neçə? O hissiyatı oyaq saxlamaqdan ötürüdür. O ruhiyyəni oyaq saxlamaqdan ötürüdür. İndi, muizə də belə bir şeydir. İnsan hər dəfə gərək dinləsin. Hətta gördün ki, yox, istəmirəm. Hə, insan olur ki, istəmir sözə qulaq assın, amma özünü məcbur elə. Özünü məcbur elə dinlə muvizəni. Əmirül Müminin İmam Həsənə buyurur ki, oğulcan, qəlbivi muvizə ilə dirilt. İnsan ölə bilir, qəlb ölə bilir, yata bilir, qəflətə gedə bilir. Gərək insan muvizə dinləsin. Bu olmasa, gətirirəm mövzuya. Günah qarşıya çıxanda səbirli ola bilmərik. Qəlb ki ölüb, qəlb ki yatıb, qəflətdədir. Günah qarşıya çıxan kimi insan gedəcək. O cazibədə əriyəcək. Gərək əvvəlcədən təqva olsun, ayıqlıq olsun. Qəlbini deyir, muvizə ilə dirildi. Ona görə səbir etmək deyəndə birinci günah qarşısında səbr nəzərdə tutulur. Bu bir səbr. İkinci səbr itaətdə səbr etməkdir. İtaətin də öz çətinliyi var. Namazın, məsələn, orucun. Düzdür, ilkin mərhələlərdə çətindir, sonra şirinləşir insan üçün. Amma hər halda çətinliyi var. Orucun öz çətinliyi var. Digər ibadət, həccin də öz çətinliyi var və s. və ilaxır. Mən istəmirəm mövzunu uzadım. Bunda gərək səbirli olasan, gərək itaat eləyəsən. İtaatdə səbir etmək. Bir var, bəlalarda səbir etmək. Hər hansı bəla ola bilər. Bu bəla canımızla ola bilər. Allah Tala sınağa çəksin canımızla bizi. Bu bəla quraqlıq, qəhətliklə ola bilər. Bu bəla malımızla ola bilər. İmtihan eləyir Allah Tala malımızla bizi. Bu bəla xəstəliklə ola bilər. Bu bəla övladla ola bilər. Bu bəla hər hansı bir şeylə ola bilər. Hər hansı bir məsələ ilə ola bilər. İki cür bəla gəlir. Ya cəza üçün gəlir bəla, insan bir günah eləyib, Allah Tala cəzalandırır. Bunun üçün bəla gələ bilər. Bu da bir növ sınaq olar. Bir də dərəcəni qaldırmaq üçün,
Yani insanın günahı yoxdur, yaxşı insandır. Amma Allah Teala istəyir ki, onu bəzi sınavlara çəksin ki, daha böyük məqama çatsın. Peyğəmbərlər bu qəbildəndir. Böyük şəxsiyyətlər bu qəbildəndir. Onların bəlası günahın cəzası deyil. Onların bəlası dərəcənin qaldırması üçündür. İmtihan da bəla, yəni imtihan. Bunun qarşısında insan gərək səbr eləsin. Rəbbin üçün səbr elə. Allah Teala Quranda Peyğəmbərimizə buyurur ki, ya Rasulum, Rəbbin üçün səbr elə. Bu səbrin mükafatı Allaha məxsusdur. Ona görə Quranda buyurur ki, səbr edənlərin mükafatını hesabsız verərik. Və hesabsız cənnətə gedən zümrələrdən biri də məhz səbr edənlərdir. Yəni, bütün işlərdə insan səbrə möhtacdır. Ona görə buyurur ki, ağıl sahibləri gərək səbirli olsun. Bu bir. İkinci xüsusiyyət və əqamu səlat, namaz qılarlar ki, namaz səbrin ən gözəl nümunəsidir. Hər gün işini bırax, gücünü bırax, gər dəstəmasını al, Allahın qarşısında diyan, bu səbr tələb eləyir. Səbrin ən bariz nümunələrindən biri məhz namaza diqqət eləmək, namaza əhəmiyyət vermək, xüsusilə vaxtında qılmaq, ona önəm vermək, Allahın zikrinə, Allahın ibadətinə önəm vermək səbrin ən bariz nümunəsidir. Ona görə buyur ki, onlar namaz qılarlar. وَاَنْفَقُوا مِمَّا رَزَقْنَاهُمْ سِرًّا وَعَلَانِيَتًا Və bizim onlara verdiyimiz ruzidən gizlində və aşkarda paylayacaqlar. Bu da səbrin gözəl bariz nümunələrindən biridir ki, malla Allah Teala sınava çəkir. Xüsusilə quraqlıq, qəhətlik günlərində, məsələn, pandemiya dövrü düşdü, krizis başlandı, iş yerləri bağlandı. Burada Allah Təbarək və Tarla varlıları sınağa çəkdi. Mən əvvəlcədən təşəkkür edirəm o imkanlı insanlara ki, həm mömin qardaşlarımızdan, həm digər tanıdığımız və tanımadığımız insanlar, siz özünüz də gördünüz, necə canfəşanlıqla insanlara yardım edirdilər. Yardım aksiyası başladılar kasıb ailələrə. Ta ki özləri tükəndilər. Çünki iş yox, güc yox, hər yer bağlanıb, özləri tükəndilər. Yəni tükənənə qədər bunu etdilər. Bu böyük bir sınaq idi və bu sınaqdan başucu çıxdılar. Onlara təşəkkür edirəm. Həqiqətən. Və bu və ya digər şəkildə imkan qədər insanlar bir-birinə yardım etdilər. Biz başqa-başqa məktəblərə, başqa-başqa, məsələn, qərbə baxdıqda biz bunu görmürdük. Fədakarlıq ki var, biz onu görmürdük. Amma İslam cəmiyyətinə baxanda bir fədakarlıq görürdük. Xüsusilə indi müharibə dönəmində də Allah Təala bizi bir sınağa çəkdi. Bu möhtəşəm qələbəni də bizə nəsib etdi. Eyni zamanda bu da bir sınaq idi. İnsanlar necə də birləşdilər bir ovuç kimi. Bu böyük nemət idi. Mən təşəkkür edirəm. Deməli, bu xalq böyük xalqdır. Deməli, bizim içimizdə gözəl potensial var. Sadəcə şərait lazımdır ki, o potensial üzə çıxsın, çiçəklənsin. Bax, bu fədakarlığın nümunəsidir. Allah Teala buyurur ki, o səbirli insanlar bizim onlara verdiyimiz ruzidən gizlində və aşkarda paylayacaqlar. Yəni, təkcə keyfiyyət, kəmiyyət yox, keyfiyyətə də diqqət edirlər. Yer var gərək gizli olsun, yer var gərək aşkar olsun. Bütün bu yerləri möminlər bilməlidir. Ondan sonra buyurur, وَيَدْرَعُونَ بِالْحَسَنَةِ السَّيِّعَى Pisliyi yaxşılıqla dəf edərlər. Bu peyğəmbərlərə məxsus xüsusiyyətdir. Pislik elədi, sən əvəzində yaxşılıq etdi. Bu Allahın xüsusiyyətidir, Allah da belədir. Biz günah eləyirik, o bağışlayır. Elə deyil. İmam Səccəd əleyhissalam Əbu Həmzə Somali duasında buyurur ki, İlahi, bizdən sənə şər qalxır, səndən bizə xeyir enir. Bizim işimiz gücümüz ilə şərdir də.
hele günah, hele səhv, hele xəta. Ama Allah öz böyüklüyünü, öz ehsanını əsirgəmir. Onun işi xeyirdir, bizim işimiz şərdir. Ondan xeyir gəlir, bizdən isə şər. Ama bağışlayır, böyüklük eləyir. Çünki o böyükdür, o ehsan sahibidir, o fəzil sahibidir. Peyğəmbərlər də belə olub, imamlar da belə olub. Böyük şəxsiyyətlər belədir. Allah əxlaqında olanlar belədir. Pisliyi yaxşılıqla dəf edərlər. İki cür əxlaq var. Bir gözəl əxlaq var, bir ali əxlaq var. Hədislərimizdə hər ikisi var. İmam Səccəd əleyhissalam məkarimul əxlaqda buyurur ki, İlahi, mənə ali əxlaq nəsib elə. Gözəl əxlaqla ali əxlaqın fərqi nədir? Hazreti Peyğəmbərimizə də Allah təala buyurur ki, sən ali əxlaq sahibisən. Quranda Allah təala buyurur ki, ya Rasulum, sən ali əxlaq sahibisən. Gözəl əxlaq odur ki, orada zəhmətə ehtiyac yoxdur. Məsələn, salam vermək, salamlaşmaq, güləriz olmaq, elə deyil. Yaxşı mülayim davranmaq, zəhmət tələb eləmir. Gözəl danışmaq, nəzakətlə danışmaq, gözəl əxlaqın nümunələridir də. Bu hədis, mən dediyim hamısı hədislərdədir. İmam Sadiq əleyhissalamın hədisidir. Mülayim davranmaq, yol yoldaşınla yaxşı rəftar etmək, iş yoldaşınla yaxşı rəftar etmək. Bunlar zəhmət tələb eləmir. Bunlar yaxşı əxlaqdır. Məhasinul əxlaq. Bir də var ali əxlaq. Ali əxlaq nədir? Ali əxlaq orada nəfslə mübarizə var. Biraz zəhmət tələb eləyir. O nədir? Onun nümunəsini Allah təala burada qeyd edir. Pislik etdi, sən yaxşılıq elə. Bu çətindir biraz. Nəfsini boğasan, kin-küdurətini boğasan, təkəbbürünü, kibrini boğasan, hirsini boğasan, yaxşılıq eləyəsən. Burada biraz zəhmət tələb eləyir. Bu ali əxlaq budur. Kimsənə məsələn haqsızlıq elədi, sən bağışla, əff elə. Pislik elədi, yaxşılıq elə. Əlaqəni qırdı, sən əlaqə qur. Səni məhrum eləyib bir şeydən, sən əta elə. Bunlar hamısı zəhmət tələb eləyən şeylərdir. Bu ali əxlaq budur. Bu peyğəmbər əxlaqıdır, bu imam əxlaqıdır. Bu Allah əxlaqıdır. Buyurur ki, onlar pisliyi yaxşılıqla dəf edərlər. Ulaika lahum uqbəddar. Bundan sonra tərcümə edirəm, qalmıram üstündə. Deyir ki, ahirət evi onlara məxsusdur. Ahirətin gözəlliyi, xoş aqibət, son aqibət onlara məxsusdur. Cənnatu ədnin yədxulunəha. Həm onlar, həm onların salih ataları, salih zövcələri və salih övladları cənnətlərə daxil olacaqlar. Və vəl-mələikətu yədxulunə aleyhim min kulli bab. Mələklər də cənnətin qapılarında dayanıb onları qarşılayar. Qarşılayar nə deyəcəklər? Deyəcəklər, səlamun aleykum bima səbərtum. Səbr etdiyiniz üçün sizə salam olsun. Bütün bu işlər səbrlə hasil olur. Ona görə mələklər bütün bu xüsusiyyətlərin içərisindən səbrə işarə edir, səbrin adını çəkir. Buyurur ki, salam olsun sizə səbr etdiyiniz üçün. Fəni'mə uqbəddar. Bu gözəl, xoş ev nə gözəldir. Nuş olsun sizə, buyurun. Allah təbarək və təala bizi də ali əxlaqlı insanlardan qərar versin inşallah. Allah təbarək və təala ibadət itaatlərimizi qəbul eləsin inşallah. Allah təbarək və təala tezliklə bu xəstəliyi yer üzündən götürsün inşallah. Allah təala bütün müşküllərimizi həll eləsin. Amin.
maddi ve mənəvi müşküllərimizi həll eləsin inşallah. Allah Teala şəhidlərimizi qəriq rəhmət eləsin. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur eləsin inşallah. Allah Tebarek ve Teala kimin nə haceti varsa o hacetleri rəva eləsin inşallah. Allah Tebarek ve Teala maddi ve mənəvi çətinliklerimizi həll eləsin inşallah. Və salamu aleykum və rahmetullah və bərəkatuhu.